Nizami Gəncəvi adına Milli Azərbaycan Ədəbiyyatı Muzeyində Azərbaycan Profesional Vokal Məktəbinin banisi, tanınmış ictimai xadim, SSRİ xalq artisti, SSRİ dövlət mükafatı laureatı Bülbülün anadan olmasının 120 illik yubileyinə həsr olunan Bülbül və Azərbaycan poeziyası mövzusunda elmi sesiya keçirilib. İştirakçılar Qarabağın tarixini və ədəbi mühitini əks etdirən sərgi ilə tanış olublar. Tədbirdə muzeyin direktoru akademik Rafail Hüseynov elmi sesiyanın prezident İlham Əliyevin Bülbülün 120 illik yubileyinin keçirilməsi haqqında 2017-ci il 11 may tarixli sərəncamına əsasən təşkil edildiyini söyləyib. Sözün və musiqinin sərrafı mövzusunda məruzə ilə çıxış edən akademik bildirib ki, böyük sənətkar Bülbül Azərbaycan mədəniyyəti tarixində müstəsna xidmətlər, dünya musiqi sənətinə parlaq səhifələr yazıb. Bildirib ki, Azərbaycan folklorunun, xalq ədəbiyyatının banisi olan Bülbülün bir sıra folklor nümunələrimizin milli musiqimizə gətirilməsində böyük rolu olub. Artıq neçə ildir ki, Ermənistanın Azərbaycan torpaqlarına, mədəni sərvətlərinə işğalçı təcavüzünün davam etdirdiyini deyən muzeyin direktoru bildirib ki, müharibə millərlə milli mədəni iş nümunəsinin düşmən qüvvələri tərəfindən dağılmasına və talan olunmasına səbəb olub. Bunların sırasında Nizami Gəncəvi adına Milli Azərbaycan Ədəbiyyatı Muzeyinin Xurşud Banu Natavan adına Qarabağ filialında toplanan yüzlərlə nadir sənət incisi, rəsim əsəri, xalça, miniatür, xatirə əşyaları və arxeologiya nümunələri də vardır. Elmi sessiyada Bülbülün Memorial Muzeyinin direktoru Fərqanə Cabbarovanın Bülbülün həyat və yaradıcılığı mövzusunda məruzəsi dinlənilib. Məruzəçi milli musiqi mədəniyyətimizin inkişafında, tədqiqində və təbliğində Bülbülün misilsiz xidmətlərindən söz açıb, sənətkarın xatirəsinin xalqımız tərəfindən daim hörmət və ehtiramla anılacağını vurğulayıb. Tədbirdə Bülbülün həyatından bəhs edən sənədli film göstərilib və görkəmli sənətkarın ifasında lent yazıları səsləndirilib. Kəmalə Abbasova, Ziya Xudeyev, Fərid Həşimov, ELMTV.